Sabah paytaxta əlavə gücləndirilmiş dezinfeksiya işləri aparılacaq. Bakı Şəhər İcra Hakimiyyətinin mətbuat xidmətinə verilən məlumata görə səhər saatlarından etibarən şəhərin mərkəzi və qəsəbələrdəki əsas küçə, prospekt və yolları xüsusi kimyəvi maddələrlə növbəti dəfə dezinfeksiya olunacaq. Bununla əlaqədar maddələrin qəbul olunmuş müəyyən toksinliyi nəzərə alınaraq sakinlərdən ciddi zəruriyyət yaranmadığı təqdirdə küçəyə çıxmamaq xahiş edilir.